Mənə bunu belə soyunu çıxardın mı dərdi? Soyunu çıxart balam, ha, nəyə lazımdır, dövmək də olmur. Mənə bu üzüm belə kəsib götürüm o belə. Hadəcə, götür, üzümdə bir ayın on qalsın. Oyur. Va belə deyir də belə. Yaxşı olmuşsun təmizlik. Yaxşı, dedi. Yaxşı mıdır? Yaxşı.
bəsilə mənə soğan. Çünki bəsilə yer. Ət qaz, ətini qovurayım. Boya bozaq ətə. Thank you.
tam bir şey. Bir şey ya, yaxşıdır bu. Yaxşı. Tuz döktüm ben mi yapalım? Ben limon sıkamayayım mı? Yok ya. Ben istiyorsan sen limon. Ya sen. Sen sen misin? Ben. Bunun daha ısın sayesinde böyle bir şey oluyor. Thank you.